Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Qətl törətməkdə təqsirləndirilən meyxanaçı Rəşad Əmirov apellyasiyaya şikayəti vermək niyyətində deyil. Bu barədə reporta Rəşad Dağlının yaxınları bildiriblər. Qeyd edilib ki, Qaradağ rayon məhkəməsinin seçdiyi həbs qəti imkan tədbiri qərarından apellyasiyaya şikayəti verilməyəcək. Hazırda Rəşadın səhhəti normaldır. İstintaq davam edir. Hatırladık ki, qətl hadisəsi noyabrın 9-u saat 5 radələrində Qaradağ rayonu ərazisində qeydə alınıb. Belə ki, 1979-cu il təvəllüdlü İskəndər Mehdiyev çoxsaylı bıçaq xəsarətləri ilə qətlə yetirilib. Faktla bağlı Qaradağ rayon prokurorluğunda cinayet məcəlləsinin 120.1-ci maddəsi ilə cinayet işi başlanılıb. Hadisə ilə bağlı İskəndər Mehdiyevin tanışı 1984-cü il təvəllüdlü Rəşad Əmirov istintaqa cəlb edilib. Qaradağ rayon məhkəməsinin qərarı ilə onun barəsində 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. Hadisənin şəxsi münasibətlər zəminində baş verdiyi bildirilir.